Kardeşi vururum Zeynal. Emin müəllim, Səməd müəllim. Bəli, Səməd müəllim, benim. Hamısı mənə vurur. Tutur. Tək çəkin buranı. Sən yaxşı axsaqqalsan, sən mənim 94 yaşımda atam var. Gəlib niyə piyada eləməmişsən? Axsaqqala hörmətsizliydi bu. Biz də sizə hörmətsizlik eləmirik. Her cür hərəkətdir. Her cür hərəkətdir. Allah qarışsın. Gedin, yol verin, qoy getsin. Ver, beni yok. Ayıp olsun size, sizin telefonunuzu.